Salam əziz müştərilərimiz, hal-hazırda sizə çəkib göstərdiyim bu inversiya masası gedir. İnversiya masası birbaşa belə qrijaya, onurğaya birbaşa xeyri var. Çəki götürmə qabiliyyəti 160-150 kiloya qədərdir. Hal-hazırda sizə göstərdiyim bu hissə boya görə tənzimlənir. Yəni istədiyiniz dərəcəyə qoyub rahatlıqla məşqinizi eləyə bilərsiniz. Pupkası orijinal pupkadan əvəz olunub. Yəni rahatlıqla ayağınızı keçirib məşqinizi eləyə bilərsiniz. Heç bir ağrı vermədən, heç bir narahatçılıq olmadan, yəni pupkası da orijinal pupkadan əvəz olunub. İstenkası bizdə üçlü istenkadır. Yəni bu inversiya masası bizdə, yəni istenkası üçlü istenka ilə əvəz olunub. Kimin üçün maraqlıdırsa səhifəmdə nömrə qeyd olunub. 150-160 kilo çəki götürmək qadirdir. Metala aid kimə nə lazım olsa, yəni hər bir şey bizdə yəni istehsal olunur. Nömrəm səhifədə qeyd olunub, zəhmət olmasa WhatsApp-a da yaza bilərsiniz. Təşəkkürlər.